Təbii ki, onu bir nəfər, kiminsə uşağın ağlına gələn bir məsələ deyil, bunu çəkib yerləşdirmək və bir futbol klubunun Azərbaycan bayrağını hər ləyəni silərək keçməsi Azərbaycan ərazisində, özdə Azərbaycan tərəfi deyəndən sonra ki, burada problem həll olub ki, biz bir yaşamağa razıq və s. Bu bir provokasiyadır. Provokasiyanın bağlı təbii ki, ruslardan hesab sorulmalı. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Əhməd sizinləyəm. Bugünkü qonağım isə Azadlıq Partiyasının sədri Əhməd Oruçdur. Əhməd bəy, xoş gördük sizi. Xoş gününüz olsun Şamil bəy. Təşəkkür edirəm Əhməd bəy. Əhməd bəy, Azərbaycanın işğal altında qalan 4 rayonu hələ də bilirsiniz ki, ağırlı yerimizdir. Bu rayonların işğal altında qalması insanları narahat edir. Bu baxımdan bu günlərdə Azərbaycan Dəmir Yolları İdarəsinin rəhbəri Cavid Qurbanovun mətbuata son açıqlaması diqqət çəkir ki, bu açıqlamada Xankəndiyə dəmir yolunun çəkilməsinin planlaşdırdığı qeyd edir Cavid Qurbanov. Ancaq o əlavə edib ki, tikinti işləri nə zaman başlanacağını deyə bilmərəm. Sizin fikrinizcə bu tikinti işləri nə vaxt başlana bilər? Yəni bu məsələlərin yaxın zamanlar üçün, yaxın aylar üçün baş tutacağına inanmaq olarmı? Bu məsələdə mənim fikrim ondan ibarət ki, bilirsiniz ki, prinsipcə Ermənistan və Azərbaycan arasında bütün kommunikasiyaların, yol infrastrukturunun açılması ilə bağlı ümumi bir razılaşma var. Bu razılaşmada bizim üçün xüsusən daşıyan təbii ki, Zəngəzur dəhlizindən keçən yollardır. Bu Naxçıvandan qarqarın açılması. İndi vaxtda bu çox strateji bir önəmli məsələ. İndi görükən odur ki, bu məsələdə ermənilər israrla sapataj elədiklərinə görə Azərbaycan hakimiyyəti də bunun diqqəti yayındırmaq üçün və açıqı o qədər strateji önəm kəsb eləməyən Bərdə-Xankəndi dəmir yol xəttinin yenidən bərpası istiqamətində də müəyyən fikirlər söylənilir. Bunun nə vaxt ikincisinin başlanması da yenə ümumi razılaşmadan asılı bir məsələdir. Azərbaycan hakimiyyəti təbii ki, bunu biz çəkəcəyik. Azərbaycan hakimiyyətinin çəkilməsi planlaşdırır, nəzərə tutulur. Mən hesab etmirəm ki, bu tutaq ki, Zəngəzur koridoruna bağlı müəyyənliklər olmadan yerinə yetirilə bilər. Birisi uzun müddət idi ki, Dağlıq Qarabağdakı ərazilərlə bağlı, tutaq ki, Xocalı aeroportundan bağlı heç bir aydınlıq yoxdur ki, əgər Xocalıda bizim aeroportu varsa, deyilmi, bundan istifadə edə bilmirsə, digər aeroportları bu dikintisinə nədən belə ehtiyac yaranmışdır. Eləcə də, tutaq ki, bizim qaçqınlarımızın öz, məsələn, Xocalıya, Xocavəndə, Məskərana, sonra Xankəndinə qayıtmasından bağlı heç bir aydınlıq yoxdur ki, biz bu məsələdən bağlı niyə heç Azərbaycan hakimiyyətindən də belə bir səs çıxmır? İndi fikirə sözləyəm. Məncə bu gəlişmələrlə bağlı strateji önəm o qədər də Azərbaycan üçün xüsusi önəm kəsb eləməyən məsələlər amma bilirsiniz, Xankəndinə tutaq ki, dəmir yolları kommunikasiyaların açılması məsələsi hələ Azərbaycanlılar köçməyib. Təbii orada Azərbaycan ərazisində, Azərbaycan ərazisində bu kommunikasiyalar olmalıdır. Ancaq bu bilirsiniz, ermənilərin istədiyi əsas məsələlər nədən ibarətdir ki, onların belə dolanışığına, gündəlik həyat tərzinə təsir edən kommunikasiyaların hər bir açılsın, işıq, su, qaz, nəqliyyat və s. məsələlər və onların orada yaşanma bir imkan şərait yaradısı. Bir istikrar müraciət edib ki, qış aylandırarak qaz verilməsi və digər məsələlərdən olmalı məsələlərdən faktiki yaranmış situasiyadan öz xeyirlərinə, öz orada yaşayan ermənilərin xeyrinə istifadə eləməyə çalışırlar. Ancaq ümumi strateji baxımdan Qarabağ konfliktinin tam həlli istiqamətində regiondakı digər insanların da bundan yararlanması məsələsində isə onlar həmişə tormuz rolunu oynayırlar. Məsəl üçün, fikirlərsə, əsas strateji önəmi bəyək dediyim ki, Xankəndinə açılmağınla məsələlərdə razıdırlar. Ancaq bu Naxçıvan məsələsində isə onlar hərbi vasitə ilə məsələ uzadır. Məncə bununla bağlıdır. Elə bir xüsusi önəm kəsb edən məsələdir. Diqqət yayındırmaq üçün olan məsələ. Xankəndinə dəmir yolunun açılması, Xankəndinin ümumiyyətlə ondan əlavə olan o üç rayonun Azərbaycana qaytarılması anlamına gələcəkmi? Yəni bunu yaxın zamanlar üçün biz görə biləcəkmi? Ümumiyyətlə hazırda Azərbaycan hökumətinin bu dörd rayonun qaytarılması istiqamətində addımlarını necə dəyərləndirirsiniz?
Bu açığı bu məsələlərdə Azərbaycan hakimiyyətinin atdığı adımları mən hesab edirəm ki, kifayət deyil, kifayət qədər adımlar atılmır. Yəni bu məsələlərdə də irəliyə doğru adımların atılmaması, Rusiya sülh məramlarının üzərinə düşən öhdəlikləri yerinə yetirməməsi Azərbaycan hakimiyyətinin bir qədər layallığınla, bir qədər açıq deyim də belə dişsizliyinlə, qorxaqlığınla bağlı bir məsələ. Məsələn, mən hesab edirəm məsələlərlə bağlı Azərbaycan hakimiyyəti həm ermənilərə, həm Rusiyalara konkret müddətli təkliflər ortaya qoymalıdır. Məsəl üçün, göstərməlidir ki, Azərbaycanın qaçqınlarına, tutaq ki, xan kəndinə qaytarılmasından bağlı biz müddət istəyirik. Tutaq ki, müddət verilməyəcək halda özümüz qaytarırıq. Öz təminatımızdan, öz ordumuzun təminatından həmin insanlar öz yerlərinə qaytarırlar. Məsəl üçün, Şuşanın kəndlərinə qaytarırlar. Orada ki, əksəriyyəti demək olar ki, 99% kəndlər. Azərbaycanın qaçqınları hamısı qalıb çöllərdə, dağlarda, nağd dönəcəyi bəllidir. Məsəl üçün, Xocalı ki, tam Azərbaycan kənd şəhəri. Oraya qaytmanla bağlı məsələlərdə Azərbaycan hakimiyyəti müddətə kesməlidir. Bir mənalı şəkildə bilməlidir ki, həm Ermənilər, həm Rusiya ki, tutaq ki, 3 ay ərzində bunun istiqamətdə addımlar atılmasa, özümüz, öz vətəndaşlarımızın köçməsindən bağlı zərri addımlar atacağıq. Həm təhlükəsizlik baxımından, həm infrastrukturun bərpası baxımından, həm digər kommunikasiyaların və s. qurulması istiqamətində. Azərbaycan bax, belə bir fəaliyyətlə ortaya nəsə qoya bilər. Və təəssüf ki, son görüşdə, sos görüşündə də Azərbaycan prezidenti güya bu problemləri görməzlikdən gəldi Rusiya tərəfinə. Minnətdarlığını bildirdi ki, müqavilədə nəzərdə tutulan bütün məsələlər həll olur, yalnız Zəngəzur koridorundan bağlı problem qaldı. Bu da görükür ki, yəqin ola bilər ki, bizim bilmədiyimiz həmin müqavilənin ictimaiyyətə açıqlanmayan tərəfləri də var. Bu məsələlərlə bağlı, tutaq ki, rusların oradan çıxması məsələsində heç bir məhdudiyyət yoxdur və yaxud ermənilər, erməni hərbi birləşmələrin oradan çıxarılmasına var. Biz orada iki dənə bir-birinə zid müddəa var həmin onlayapır bəyanatında. Onun bir ondan ibarət ki, Ruslar ermənilərin tərkilədiyi, erməni hərbləşən tərkilədiyi ərazilərə yerləşilə bilir. Bundan ibarət. Biz isə birində yazılır ki, tərəflər indi olduqları yerdə dayanırlar. Yəni, faktik olaraq hər bir hərbi tərəf elə bir öz yerinə dayanır. O baxımdan, onlar Ruslar da ermənilər də onu belə təsnif edirlər ki, biz o tərəflər deyəndə kim özərdir? Yəni ki, Ermənistanın ordular nəzərdə durur. Əgər Dağlıq Qarabağın ordularından söhbət getmirsə, onu təmin olunsa, biz faktiki tərəflərdən də nəzərdə durur. Elə müqavilədə o özünü ehtiva eləyir. Yəni, baxımın, o məsələlərdə azıbdan hakimiyyət heç bir aydınlıq gətirmişdir. Yəni, bir belə bir böyük ritorika var. O ritorikada da Azərbaycana uyğun gələn tezislər söylənir. Ancaq reallıqda odur ki, o üç rayonun boşaldılmasından sonra faktiki o bəyanatın realizasiya istiqamətində heç bir addım atılmıyor. Əksinə, müddətlə həmin məsələlər Azərbaycanın əleyhinə belə nə cür deyim, get-gedə daha artıq belə sürət götürür. Bu baxımdan mən həmin məsələlərin nə vaxt olacağından bağlı konkret müddət deyə bilmərəm ki, nə vaxt tutaq ki, dedim, bu yollar çəkiləcək, nə vaxt razılaşacaqlar bunu, digərlərlə deyə, həmin üç rayon Azərbaycanın nəzarətinə keçmir, bununla bağlı məsələdə Azərbaycan hakimiyyəti aydınlıq gətirmək və Azərbaycan hakimiyyəti bu istiqamətdə konkret adımlar ortaya qoymaq. Bu Azərbaycan hakimiyyətinin fəaliyyətindən görürkən odur ki, Azərbaycan hakimiyyəti bu məsələləri çox dilə də gətirmir belə. Niyə dilə gətirmir, yaxud gətirmək istəmirmi? Səbəb nədir sizcə, Əhməd bəy? Məncə burada bayaq dediyim məsələ əsas, bunlar Rusiyanın güya buradakı fəaliyyətlərlə bağlı Rusiya heç bir irad bildirmək istəmirlər. Rusiyanın güya fıcıqlandırmaq istəmirlər, görürsünüz. Belə görürkən budur da, məsələn, ayrı bir məntiqi yoxdur. Yəni, Azərbaycan hakimiyyəti Rusiyanın elə bil ki, qıcığına səbəb ola biləcək, onun şərt reaksiyasını səbəb olur, heç bir bəyanat səsləndirməmək kimi bir taktikadan istifadə edir. Onlar hesab edir ki, Rusiyanın nə qədər lazımdır geri çəkməyə, Türkiyə çəkməlidir. Yəni, Türkiyə Rusiyanın qarşısından çıxılmadı məsələlərlə bağlı. Rusiyanı razı salmalıdır ki, məsələn, üzərinə götürürsün filan nöqtələrlə, filan nöqtələrlə yerinə yetirmirsən, bunları yerinə yetir və s. Bunlar da Rusiya geri çəkildiyi qədər elə bil ki, Azərbaycan hakimiyyətinin əhatə dairəsini, təsir dairəsini genişləndirməlidir. O, təqribən Azərbaycan hakimiyyətinin fəaliyyətinin görkəm budur. Yoxsa bayaq dediyiniz problemlər qala-qala və bu problemlərin hamısını yaradan Rusiya olduğu aydın görükə-görükə, elə deyilmi? Bəli. Yəni, tutaq ki, bugün Rusiya sülh məramlarının nəzarət etdiyi ərazilərdə ermənilərin istənilən fəaliyyəti Rusiya sülh məramlarının razılığı ilə başlayır. Təbii ki, yenidən o ayrıqyanın dirilib, güya
Dağlıq Qarabağ Qondarma bir Respublikasının struktural fəaliyyət göstərilməsi və görüntüsünü hamısı da üstü edir. Onlar da bir sahibkən də çıxıb keçmişdir. Qarabağda döyüldü, onu gətirdilər oradan sonra. Ermənistan, erməni əhalisi Qarabağdan demək olar ki, dinc əhali tamam çıxıb keçmişdir. Ruslar onları zorla yığıb gətirdilər oradan. Arada Balaşanyanla bir qədər müddət manevrlər. İndi də hərdən bir, məsəl üçün, axırıncı Xarici Nazirinin görüşü niyə başlamadı? Erməni deputatlar bəlli oldu ki, Dağlıq Qarabağa gəliblər. Təbii ki, erməni deputatların Dağlıq Qarabağa gəlməsi Rusiyanın razılığını olur. Onlar elə belə gələ bilməz ki, bunların təhlükəsində təminat var və s. Ona görə ki, onlar da bizim post yanan yerdə, məsələn, Şuşanın girəcəyində bizim postun yaxınlığından keçirlər. İstəndən bax, bilirlər ki, kimlərdir, Ruslar nazir bilirlər. Yəni, onlar göstərir ki, Ruslar o müqavilədə nəzərdə tutulan müddəaları yerinə yetirmək fikrində deyirlər. Onlar sadəcə olaraq elə görüntü yaratmağa çalışırlar. Güya bunlar buna çalışırlar, Ermənistan tərəf buna əməl eləmir. Ona görə problem var, bu problem hələ həll olunmuyubdur və Rusların burada olmağına, sülh yaratmasına ehtiyac var. Və Rusların da marağına uyğundur, ermənilərin də bugünkü marağına uyğundur. Təəssüf ki, Azərbaycanın marağına uyğundur. Azərbaycanın marağına uyğun məsələlərdə isə Azərbaycanın hakimiyyəti yetərli adımları atır. Əhməd bəy, yer gəlmişkən elə sülh məramların nəzarətində olan bu rayonlardan birində Xocavənddə separatçıların yaratdığı AVO futbol klubunun üzvləri bugünlərdə Azərbaycan bayrağını təhqir edib. Azərbaycan bayrağını yerə sərib, üzərindən tapdayıb keçiblər. Ancaq bununla bağlı Azərbaycan tərəfindən hələ heç bir rəsmi reaksiya verilməyib. Sizcə buna hansı formada reaksiya olmalı? Bununla bağlı Rusiya tərəfinə də bir etiraz notası bildirilməlidir mi? Çünki həmin ərazilərə Rusiya nəzarət edir. Təbii ki, bu ilk öncə həm Ermənistan tərəfindən bu fəaliyyətlər göstərilməlidir ki, bu insanların bircə yaşamasına, yəni ermənilərin Azərbaycan bircə yaşamasına əks istiqamətdə fəaliyyətlər göstərilər. Bu qarşılıqlı nifrət səhməkdə davam edirlər. Digər məsələdə, yəni, onlar özlərini göz sübhərlər təzqiqə məruz qalmış bir millət kimi tərkimlər. Onların qarşısına onu göstərmək lazım ki, onların işsiz mahiyyəti bundan ibarət. Təbii ki, onu bir nəfər, kiminsə uşağın ağlına gələn bir məsələ deyil, bunu çəkib yerləşdirmək və bir futbol klubunun Azərbaycan bayrağını hər ləyəni silərək keçməsi, Azərbaycan ərazisində, özdə Azərbaycan tərəfi deyəndən sonra ki, burada problem həll olub ki, biz bir yaşamağa razıq və s. bu bir provokasiya. Provokasiyanın bağlı təbii ki, Ruslardan hesab sorulmalı. Bunun üçün onların nəzarətində olan ərazidir. Kimlər idi, nələr idi. Və açıqı o, həmin istənilən elə bir addım Azərbaycan hakimiyyətinə dərhal həmin ərazidə antiterror əməliyyat keçirmək əsas edir. Bax ki, mənim ərazimdə mənim bayrağımı ayaq sürülür, deyil mi? Təhqir edilir. Təhqir edilirsə, bu bayraq da dövlətin rəmzidir, prezidentin rəmzidir, millətin rəmzidir. Sən ondan sonra yalandan böyük-böyük bəyanatlar verməyinə nə ehtiyacı var ki, düzdür mü? Sosial şəbəkədə buna vətəndaşlarımız ciddi etiraz bildirirlər. Əlbəttə ki, bildirəcəklər ki, bu, yəni ki, bu bayraq üçün 3000 biz şəhid, son döyüşlərdə 3000 şəhid vermiş. 10 minlərlə soydaşımız belə ki, şikəst olubdur. 100 minlərlə insanımız bu yolda ölümə hazır olubdur. Məhrumiyyətlərə boyun əyiblər və s. Gəlib günlərin bir günündə göb biz problemin həll istiqamətində ciddi addım atdığımızdan sonra gəlib ortada belə bir təxribatçı kimi ortaya qoyulması bu Rusiyanın razılığı olmadan mümkün deyil. Yəni, əgər Ermənistanın razılığı olmadan mümkün deyil olsa, əgər onlar yəni, sülh yolunda olsalar, təbii ki, bu sülhə qarşı ən böyük bir təxribatlardan biridir. Bunu kim törədir, saçıb ortaya qoyub, ən az onun məsələsini belə publika qarşısına qınaq müstəvisində çəkmək bu görür. Heç bir reaksiya yoxdur. Azərbaycan tərəfinin də bu məsələdə Rusiyadan heç bir tələbi yoxdur, heç bir məsələ. Yəni, bayaq dediyim mövqeydə Rusiya heç bir etiraz bildirilməsin, Rusiyanın güya fəaliyyətlərinə biz razıyıq, strateji müttəfiqiyik və s. bu cür nağıl və digər nağıl tərkifli elementlərdən ibarət bir şorba düzəldirlər ki, bundan da ictimai rəyə aldatmaqla məşğul. Əhməd bəy, bu şəkildə davam edəcəyi halda, Rusiyanın da fəaliyyətinə razı olduğumuzu qeyd etdiyimiz halda, vaxtı gələndə, zamanı çatanda Rus sülh məramlarının Azərbaycan ərazisindən çıxarılmasını biz görə biləcəyikmi? Bu da yenə Azərbaycan tərəfinin mövqeyindən asılı, Azərbaycan tərəfinin qətiyyətindən asılı məsələ başı. Orada mən bilən müqavilədə tərəflərdən biri buna ehtiyac silərsə, Rus sülh məramlar qalacaq kimi bir müddə var. Yəni, biri etiraz edirsə, çıxmaq söhbəyir, yəni hər ikisi razılığa verilsin ki, bura çıxıb keçsin.
Ermənilərin fəaliyyət faktor olmadan görüşü yanından çıxarmağını, başqa bir orduların da bura cəlb olunmağını istəyirlər. Onlara nə lazımdır? Vaxt uzatmaq, bu razılaşmadan irəli gələn addımları atmamaq. Bu istiqamətdən nə mümkünsə olar, hamısından istifadə edəcəklər. Hələ yaxın, indi bir ili keçirdi o 5 ili müddəti, artıq 4 il ərzində də yəqin ki, bunlar çalışacaqlar ki, problemin həll olunmadığı haqqında daha ciddi bir məsələlər ortaya qursun. Təəssüf ki, keçən müddət Azərbaycan xalqında, Azərbaycan hakimiyyətinin bu məsələdə irəliyə doğru yox, geriyə doğru getdiyini göstərir. Fikirlərsə, müharibə haqqında biz vahid bir yumruq idiyiz, qarşı tərəf daha sözə baxan idi, elə deyil miydi? Məsəl üçün, yalvarırdı ki, tutaq ki, atəşi dayandırın və s. İndi atəş dayanıqdır, həm bizim daxilimizdə müxtəlif səslər artıq, fikirlər səslənməkdədir. Eynəndə ermənilər müxtəlif vasitələrlə ordu olan razılaşmada imtina eləmək istəyirlər. Təminatçı tərəf olan Rusiyanda bu istiqamətdə heç bir addımı yoxdur. Burada Azərbaycan tərəfinin özünü təminatçı kimi görmək istədiyi və o dövrdə bizim ictimaiyyənin belə aldadıldığı, Türkiyənin hələ heç bir addımı yoxdur. Yalnız Erdoğanın son açıqlamalarından sonra ki, görək ki, monitoring qrupunun burada fəaliyyəti gücləndirilməlidir, prosesə məsələlərə müdaxiləsi artırılmalıdır. Ondan başqa heç nə yoxdur. Yəni bu onu göstərir ki, faktiki proseslər tədricən ermənilərin istədiyi məcraya yönəlir. Bu nədən ibarət? Yəni, Azərbaycan ictimai fikrindəki o birlik, bərabərlik şüarı ortadan götürür, müxtəlif fikirlər səslənməyə başlayır. Bu da açığı heç kimin nə ermənilərin fəaliyyətinə əlaqələdir bu, nə müxalifətin fəaliyyətinə, bu hakimiyyətin fəaliyyətinə əlaqələdir. Azərbaycan narazılıqlara fikir versəniz, hamısı hakimiyyətin birbaşa fəaliyyətinlə bağlı məsələ. Məsələn, bu şəhid ailələrinə, qazılara münasibət hakimiyyətdən qaynaqlanmışdır. Ölkədə uşaq pullarının verilməməsi, sosial bərabərsizlik, rüşvət və korrupsiyanın belə görünməmiş nə dərəcə inkişaf eləməsi hakimiyyətdən bağlı məsələ. Ölkədə Qarabağ qazilər olmuşdur ki, kimlərinsə həbs olunması günahsız yerdə tutaq ki, Salih Hüseyin və digərləri hakimiyyətin günahını olan məsələ. Sonra Topkar qulunun o günə salınması hakimiyyətin fəaliyyətindən bağlı məsələ. Avropadakı bizim blogerlərin Azərbaycanla bağlı ucuz fəaliyyət göstərməyi hakimiyyətin fəaliyyətindən bağlı. Niyə? Hakimiyyət olaraq heç birini Azərbaycan xeyrinə istifadə etmək istəmir. Hər birini yanımaqla məşğuldur ki, bəs biz imkan tutduqsa onları tutub gətirib Azərbaycanda vaxtı ilə onların yaxınlarını da burada məsələn, zorakılıqla digər məsələ tuturmağa çalışırlar. İndi yaxınlarına dəymirlər, özlərini hansı şəkildəsə tutub sındırmağa çalışırlar. Yəni, Azərbaycan hakimiyyətinin fəaliyyət və fəaliyyətsizliklərindən doğan problemlərdir ki, Azərbaycan cəmiyyətində belə bir gərginliklər artırmağa başlayır. Müxtəlif səslər eşidilməyə başlayır. Bu da təbii ki, indiki dönəmdə xüsus olaraq erməni diasporunun, ermənilərin bir arada olaraq dünyada bütün həvadarlarının ətrafına yığıb, Dağlıq Qarabağda müharibə dayansa da orada yaşayan ermənilərin problemləri həll olunmur, təhlükəsizliyinə təminat yoxdur, Azərbaycan antidemokratik ölkədir, Azərbaycan rüşvət korrupsiyaya çağlayan bir ölkədir, Azərbaycan insan haqlarına əməl olunan bir ölkədir kimi yaratdığı obrazların fonunda təbii ki, Azərbaycanın vəziyyəti get-gedə çətinləşir, get-gedə kritik bir vəziyyət formalaşmağa başlayır. Ermənilər də bunu istəyir, Azərbaycan hakimiyyəti bunu verir onlara tədris. Əhməd bəy, elə yer gəlmişkən, bu günlərdə qazilərin sosial şəbəkədə bir videosu yayılmışdı ki, onlar Füzuli İcra Hakimiyyətinə yürüş etdilər, bir qrup qazi. Füzuli İcra Hakimiyyətinin başçısı Alaliyevdən narazılıqlarını bildirdilər. Hətta orada çox ədəbsiz ifadələr işlədənlər var idi, Alaliyevə qarğış edənlər var idi. Yəni, qaziləri bu vətənin keşiyində duran bu insanları, vətən üçün sağlamlığını itirən bu insanları bu həddə çatdırmaqla biz həmrəyliyimizi niyə pozuruq? Bunun üçün xüsusi məmurlardır mı bu həmrəyliyi pozanlar, yoxsa bunu ümumi hakimiyyət adına demək doğrudur mu? Siz Azərbaycanın yenə də 5-ci koloni idarədir. Bunun da başında İlham Əliyev, yəni da burada başqadan təyin edir, həmin kadrlarda, həmin insanlar uzun müddət Ramiz Mehdiyevin komandası altında fəaliyyət göstərir. İndi kiminsə başqa bir adamı nəzarəti altında fəaliyyət göstərir. Və Azərbaycan birinci şəxsinin Putinə, Rusiyaya münasibətləri, son söz görüşündə belə söylədikləri həmin Rus pərəstləri yenidən dirildir. Yenidən bunlar, məsəl üçün, bunlar onsuz fəaliyyətlərindən dayanmayıblar. Bunlar onsuz da, bunların mayası rüşvət və korrupsiyadır. Bunlar Azərbaycan cəmiyyətinin canına, necə deyim, xəstəlik kimi bir çoğun kimi, nəlim bir belə necə deyim, dünyada tayib bərabəri olmayan bir bəla kimi gəliblər
huzurlarında patikörler insanların öz dövlətindən nifrətini bunlar yaradır. Onlar da hakimiyyətdə olunur. Böyle təbii ki, onların fəaliyyətində bunlar mümkün olur. Məsələn, hər yerdə döyüşə gedib, canını əsirgəməmiş, qazi qayıdıb yenə görür ki, həmin məmurlardır və ya onların balalardır. Onlar tamam, normal, başqa bir yaşayırlar. Bu, hətta canını qoyubdur və qoymağa hazır idi. Bunun heç bir problemi həll olunmur. Rüşvətxurların qarşılarının isə payları da, hər şeyləri dəfələrlə artıb və polisin arxasında gizləniblər və Azərbaycan əhalisinə zülm edir. Elə bir vaxtda təbii ki, qaziləri də başa düşmək olar, digərlə başa düşmək olar ki, onlar döyüşmürlər ki, gəlib yenə bu oğru rüşvətxur sistemi otursun yerində daha artıq əzaz edirlər. Bizim bu da hakimiyyətin fəaliyyətindən qaynaqlanan bir məsələdir. Fikir verin, hələ indiyə kimi Azərbaycanda o döyüşçülərin siyasi bəllidir. Kimlər döyüşdə iştirak edib, onlara o 80 manatlı bir əsərdir. Onu verməsinlər deyə. Hələ onların... Hələ də almırlar o müharibəti, bəli. Hərbi biletlərinə möhür vurulmur ki, bu müharibə iştirakçısıdır, iştirakçısıdır. Bir ildən artıq vaxt keçir. Bunu göndərən bəlli, şəhid olan bəlli, qazi olan bəlli, ordu hissələri bəlli. Burada xüsusilə güya bir xamis var, bu müəyyənləşdirir, heç nə yoxdur. Bizim Azərbaycan hakimiyyətinin açıqı hər adama gəlir ki, bunlar ağlını tanıdırırlar. Yəni, bunlar idarə olunmaz, belə ağıldan kəm bir qrupdurlar açıqda, hər adama elə təsirat başlayır. Belə, nə cür olmaq yoxsa ki, tutaq ki, bu qələbəni qazanmış insanlara qarşı, bu yolda bütün çağırışlara getmiş insanlara qarşı, məsələn, 5 övladı olan insan könüllü döyüşə gedib şəhid olur. Atanın bir zülümlə böyütdüyü o insan döyüşə gedib şəhid olur. Ananın tək başına, mənim kirayələrdə böyütdüyü oğul gedib şəhid olur. Yəni, cəmiyyətin bu kasıb təbəqəsinin elə bir təbəqəsi yoxdur ki, oradan bu vətən uğrunda, millət uğrunda çağırışa hay verilməsin. Hamısı hər şeylərini veriblər. Gəl bunların indi müavinətinə baxın, bunlara kəsilən təqaidə bax, bunların asıl olduğu məmur sürüsünə bax. Bunlar hamısı açıq, Azərbaycan hakimiyyətini belə normal ağılla, məntiqlə başa düşüləcək dənizdə olmayan fəaliyyətlərini ortaya qoyur. Belə çıxış onda, hər bir şey çıxışını deyə, yenə deyə bilirəm. Tutaq ki, prezident təqaidə 1700 manatdır da ölkədə, 20 minə çox insan prezident təqaidə alır. Şəhid ailəsinin təqaidi 500 manatdır. Qazilərinki 250-300 manatda bilir. Nə cür ola bilər ki, bir yaltaq daşı, mən demirəm ki, prezidentlərin hamısı yaltaqdır. Əksəriyyəti biz ki, yalandan elə adını orada burada siyahə yazdırmış insanlardır. Buradan zorundan xalqıcıdan dövlətçilik üçün şəhidlərin dırnaqları ola bilməz. Açıq deyim də, bu torpaq orunda canla keçən insanlardır. Və inan ki, onların o təqaid alanlarının yaxınlarına heç kimdə heç bir döyüşdə olmuyor, heç bir çağırışa getməyiblər, yalandan yaltaqlanmaqla məşğul. Bunların 5 ailəyə, tutaq 5 şəhid ailəsinə verilən maaş qədər bir dənə insanı isə prezidentə qaydı verirsən. Bunlar hansı məntiqdəndir, hansı ədalətdəndir, hansı görsənişdən. Eləcə də bas, digər kriteriyə, kateqoriyalar üzrə, məsələn, bizimdə tutaq ki, Milli Məclisin üzvü 7 manat maaş alır. Belə deyil mi? Bu demək ki, 14 şəhid ailəsinin aldığı qədər maaş edir. O birincisi, onu millət seçmir. O Milli Məclisdə oturan komissiya sədrinə, o deputat, bu millət ən böyük bəladan biridir. Bu millətə ən böyük ləyaqətsizliyi, tərbiyəsizlikləri gətirən insanlar olardılar. Onlar gözlərini qırpmadan millətin gözünün içində yalan danışırlar, hər dəfə üzə durublar, hər dəfə şərin bu qədər əli gəlməsində bunlar vasitə olurlar, olurlar. Sən bunlara bu boyda qiymət ver, bunlara bu qədər əməyatı verin. Şəhid ailəsi 14-ü qədər, 15-i qədər. Bu hansı prinsipdəndir? Kim müəyyənləşdirdi bunu? Bunu bir məntiqi, bu mülahizəsini bir nəfər çıxın ortaya desin ki, bunu niyə bilir? Yoxdur belə bir şey. Yəni, burada hakimiyyət sanki adam açıq elə gəlir ki, idarə olunmaz, ağıldan ikən bir adamın əlinə düşüb, ya nəsə bir, belə bir şeydir. Ya tutaq ki, məsələ, bunların, biz başqa planetdən gəlmişik, xəbərimiz yoxdur, məsələdə məntiqi axtarmağın özü doğru deyil. Belə, qeyri-məyyən bir ədək yəni açıq. Mən inanmıram ki, tarixin hansı kəsimindəsə, Azərbaycan idarə edənlər bu qədər məntiqsiz, bu qədər ictimai rəy tərəfindən qəbul olunmayan addımlar atmış olsun. Buna görə açıq, yəni ermənilərin istədiyi buydu. Azərbaycan xalqının əvvəlki o birliyi pozulsun, əvvəlki o monolitliyi pozulsun, müxtəlif səslər ortaya çıxsın, bu səslər tədricən böyüməyə başlasın və cəmiyyətdə bir parçalanma, bir ayrımçılıq ortaya çıxsın və bu ayrılmış, parçalanmış cəmiyyət nə günə düşür, biz 92-ci illərə, 93-cü ildə görmüşük. Bəli, İndi ermənilərdə də görürkürlər, bu parçalanmış cəmiyyət nə günə düşür. İndi təzədən Azərbaycan cəmiyyətinin bu hakimiyyət niyə buna aparır, bunu başa düşmək mümkündür. Əhməd bəy, bayaq qeyd etdim, bu Füzuli rayon icra hakimiyyətinin başçısı Ali Aliyevdən qazilər narazılıq edirlər.
Bu halda bu cür insanların, qazilərin narazılığını kazanan, vətəndaşların narazı salan bir icra başçısını vəzifədə saxlamaq nə dərəcədə doğrudur? Ümumiyyətlə, siz səhv etmirəmsə, ötən müsahibənizdə qeyd etmişsiniz ki, icra hakimiyyətləri ləğv olunmalıdır. Əlbəttə ki, tamam, artıq strukturdur. Bu cür vəzifələri tutan şəxsləri vəzifədə saxlamaq doğrudurmu? Bizim ümumiyyətlə, icra strukturlarında heç bir funksiyası olmayan da, üzerine hiçbir öhdəlik götürmeyen, o da hamıya nəzarət edən, rüşvət yığma mexanizmindən başka bir şey deyil. Ona görə ki, konkret hər bir sahə üzrə fəaliyyəti əsaslandıran qurumlar da var, onların fəaliyyəti az çox, məsələn, polisdir, vergi orqanlarıdır, nə bilim, yerlərdə digər məktəblərdir, səhiyyə sistemlərdir, hamısının özünün cavabdeh şəxsləri var, ya region üzrə, ya rayon üzrə və s. Onlarda rəhbərliyi də var, Bakıda, məsələn, yəni icra hakimiyyətləri sırf rüşvət yığma mexanizmindən başqa bir şeydir. Bu nə idi o heç nə? Onların işi bir heykel açmaqdır haradasa, bir də hər şeyi nəzarət edib, bütün mümkün olan yol tikintisi adından yerdəki o az çox sahibkarlarınızla hamısını məhv eləmək, onların yanındakı imkanları yığmaqdır. Qaldı indi Füzulun icra başçısı götürəndə, ümumiyyətcə bu icra başçıların hamısı rüşvət, uğur, quldur şeylərdir. Ondan qalaq gördünüz ki, Gəncənin icra başçısıyla görüşə bilməyən şəhid anası intihar eləməyə cəhd elədi və xəstəxanaya düşdü, ölüm əyanını qaytardı. Onun balına adım görürlər. Sonra soruşan oldum ki, bir il ərzində sən bu şəhid anəsi niyə qəbul edir? Nə ilə məşğul olsan sən bir il ərzində ki, hansı işləri görübsən ki, sənin bu şəhid ailəsini qəbul eləməyə vaxtın olmur. Yəni, o qədər belə dəyərli işlərlə məşğulsan sən ki, bu, məsələn, bu ölkənin qorunub saxlanılmasında canını vermiş bir oğlun anasını bir dəqiqə dinləyib onun problemini eşitmək istəmirsən sən. Görürsün, yəni, göstərir ki, ölkə idarə olunmur, ölkədə bir nə dedim, anormal bir vəziyyət yaradı. Bax, və yaxud dedim ki, mən ölkəni idarə edənlərin ağalını itirdikləri görüntüsü burada da özünü görsün. Bu cümlədən Füzulini və digər rayonlar hakimiyyətləri. Faktı ki, bunların hər biri milyarlar, milyarderdirlər. 100 milyonlarla pullar yığıblar, cəmiyyətdən alıblar. Hər gün axtarsanız ki, biznes şəbəkələri sonsuz şəkildə. Məsələn, o Gəncənin icra başçısını deyirlər ki, övladına İngiltərədə 40 milyonluq belə obyektləri var, digər məsələləri var. Məsələn, şəhid ailəsi niyə intihar eləmiş? Yəni, kirayə pulunu tapa bilmədiklərinə görə bu, və iş tapa bilmədiklərinə görə də açılı qalmış, çıxılmaz vəziyyətdə o yola əl atmışdır. Bunu baxımdan mən hesab edirəm ki, bu məsələləri artıq azərbaycanda heç kim müzakirə edir. Yəni, bu icra hakimiyyətləri nə deyir, nə iş görür, niyə bunlar olmalıdır, bu kadrların ümumiyyətcə bu dolanışı nədən ibarətdir, bunların Azərbaycan cəmiyyətinə, Azərbaycan xalqına xeyri mi çoxdur, ziyanı mı çoxdur, bu struktur dəyişməlidirmi, yeni struktur nə cür olmalıdır, məsələlər. Məsələn, Azərbaycanın sabahı nədir? Məsələn, heç yerdə müzakirə olunmur. Milli Məclis o səviyyədə deyil ki, açıqda, ona cəsarət çatsın, məsələləri müzakirəyə çıxarsın, eləsin, hansı bir istiyalda qayırmaq insanlardır. Digər elə bir, Azərbaycan elə bir institut yoxdur ki, daha ki, prezidentin iradəsi ziddinə bu məsələləri, milli problemləri müzakirə eləsin. Bu da heç kimlə razılaşmadan da sana. Ona görə Azərbaycan, bax, çox, nə cür deyim, kritik bir dönəmə itələnir. Hələ, düzdür, Qələbənin euforiyasının altındayıq, biz bir illik müddət keçsə də, məsələn, Azərbaycan, biz bu gün hər şeyi təhlil edəndə 2020-ci ilin sentyabrın 26-sından o yanı ilə müqayisə edirik. Ondan müqayisədə biz müəyyən ki, elə irəlidir də, ərazi baxımından, ermənilərlə münasibətlər baxımından, ordumuzun özünə inamın baxımından, Türkiyə və Pakistan kimi müttəfiqlərin tapılması və s. Ancaq yeni dövrün çağırışları artıq indiki dövrdə ermənilərin yenidən o dirçəlməsi, yenidən konfigurasiyaların dəyişməsi, yenidən bütün tərəflərin arxasını alıb problemi başqa şəkildə yenidən qoruyub saxlamaq çalışması qarşısında Azərbaycan fəaliyyətləri tamamilə yetərsizdir və problem bir tərəf Azərbaycan daha aydın görür. Çox sağ olun, Əhməd bəy, təşəkkür edirəm. Minnətdarım.